Afık, burası sizin evdi kaka. Atacağım sağa. Baban gelə göstər. Bu, burası sizin həyətdir. Bizim evdən girilən həyətdir. Aa. Yani bura bizim evdir, həyətdir. Bak, burada sizin həyətdir. Kaka, bak, burada sizin evdir. Bak, şimdi mən gedirəm sizin evə tərəf. Bak, bura kaka, sizin evdir. Bak. Bak kaka, sizin evdir. Bak, o taraftan evinizin girəcəyidir. Bak, buradan pləkənlə girirdin. Yuxarı. Otaqlardır, bak, düz sizin evin içindeyim kaka. Buna bak, evinizin içində ağaç bitir kaka. Bak, sizin evdir bura. Deyib, bu altov, bizim əsas oynadığımız ev var idi. Sağda, sonradan tikib böyütmüşdünüz. Bak, o otaqdır. Deyib, bak, bak, bu burası sizin həyətdir. Burada sizin ev. Hadi. Baba, burası sizin ev. Bak, burası sizin zaburdu. Bak, burası sizin zabur idi. Buradan girirdin həyətə. Buradan da qalxırdın evə. Deyə, o başda da hamam tualetiniz idi. Arada, üstü örtülü. Bu da sizin zaburunuz. Erməni söküb dağda vapar bu uğraşlar. Deyə, baba, burada Üzeyir Hazbiyev küçəsidir. Bak, Üzbəyir Samaya xalacının evidir. Atana da göstərdi, yine mehman əmi. Rövşən çəkdi, bak, burası sizin evdir. Deyə, bak, sizin alt evidir, padval. Yadına gəlir, biz girib oynayırdıq. Bunun da qavağı boşluğuydu. Bak, burası sizin evin böyrü. Qaraj kimi idi. İndi burada nar bitir. Bu qarajda oynayırdıq biz. Nə bilim, futbol zadı oynayırdıq burada. Sonra qaraj kimi eləmişdi. Çardağı ləğv elədiniz o vaxt. Üzüm çardağın, qaraj elədiniz. Yadına gəlir, uşaq vaxtı o padvala girməyə qorxurduq biz. Bizim padvalınız var idi, o padvala girməyə qorxurduq. Alt evinizin padvalına. Görün də uğraşlar buraları nə günə. Bax, bu da sizin eviniz, qaqa. Sizin ev, sizin həyət. Bu da Süleyman Çin evidir. O tərəfdə İslam əminin evi. Qabaqda da bizim evdir. Bax, bu da qaqa, sizin həyət. Fazallıqdır, heç nə yoxdur. Nümdüz. Buna baba, burada sizin qoz ağacınız var idi. Qoz ağacından heç nə qalmayıb. İki dənə idi. Biri o vaxt qurudu, qırıldı. Düşmüşdü də tokun üstünə. Amma biri dururdu. Üstündən çıxıb dağılırdıq. Deyə, bax, o tərəfdəki iydə Səriyə xalacının darvazasının yanındaydı. Bax, o iydə durur. Bir dənə qalan o iydədir, köhnədən. Yerdə qalan, gördüyün nə ağaçlar, zatlar varsa, hamısı sonradan bitməli. Bax, deyə, o iydə, bax, onların o qapısının ağzında olan iydədir. Bu da iki dənə idi. Deyə, o tərəfdəki o səhrayı buna da qaradokdur. Vayənli qaradok. Vayən sastın.